çözül inşaatın əsasıdır. Bu əsası da keyfiyyətli tikinti materialları təşkil edir. Qəbələ inşaat mağazasından siz Türkiyə, Ukrayna, İspaniya istehsalı olan divar kağızları, həmçinin siz eviniz üçün lazım olan bütün xırdavat məhsulları məhz buradan əldə edə bilərsiniz. Alış-veriş edən hər kəsə 5-20% dəyərində endirim edilir. Bütün məhsullara növündən asılı olaraq 1 və 20 il müddətində zəmanət verilir. Şəhər daxili çatdırılma pulsuzdur. Qəbələ inşaat, keyfiyyətin özü. Əziz dostlar, xanımlar, canablar, hər vaxtınız xeyir. Saat 2 tamam, biz Ayrbədə yaşamaq gözəldirə başlayırıq. Canlı yayımdır. Saat 4-ün yarısına qədər burada olacaq. Sonay ilə bərabər qonaqlarımız olacaq. Bugün yer çərşənbəsin və yer çərşənbəsində ən arzu, içdən arzularımız, dəllərimiz odur ki, o yel aparsın, getsin bütün xəstəliklərinizi, bütün problemlərinizi. Və bunun üçün də biz bura qonaqlarımızı dəvət eləyəcəyik. Birazdan amma. Yeri gəlmişkən, biz bugün bayramımızı da unutmayacağıq. Bayramımızın da, çərşənbələrin də tarixinə bir qısaca nəzər salacağıq. Bu arada artıq həftələrdir səsləndiyimiz 7 mart tarixi məhz bugündür. Doktorlarımız birazdan studiyamızda olacaqlar və bizə müraciət edən bir qısım tamaşaçımız da artıq studiyadadır. Bizim məqsədimiz hər zaman olduğu kimi yaşama gözəldir, çalışır ki, müxtəlif sahələrlə, müxtəlif müalicə sahələri ilə, müxtəlif mütəxəssislərlə öz tamaşaçısını tanış eləsin. Bugün də həmin günlərdən biridir. Biz efirimizin birində faqoterapiya barəsində danışdıq və bunun hansı üsul olduğunun, tibdə nə cür tətbiq olunduğu barəsində danışdıq. Bugün həmin doktorlar özləri bu barədə həm tamaşaçılarımıza, həm onlara müraciət edən pasiyentlərə, ümumilikdə Azərbaycana, bizi izləyən hər kəsə məlumat verəcəklər. Yaxşı, faqoterapiya nədir? Nə olan şeydir? Faqoterapiya ilə nəyi müalicə eləmək mümkündür? Faqoterapiya nə edir? Bu üsul nədən ibarətdir? Danışacağıq hamısından, anonsları izləyək. Dünyaca məşhur Amerika Gürcüstan Beynəlxalq Faqoterapiya Mərkəzinin mütəxəssisləri birazdan studiyamızda olacaqlar. Pediatr, tibb bilimləri doktoru Jvaniya Fikriya, yüksək dərəcəli uroloq Professor Levan Fefiya faqoterapiya ilə sağalan xəstəliklərdən danışacaqlar. Hamısı birazdan dəvət eləyəcək studiyaya. Danışacağıq, soruşacağıq, çoxlu suallarımız var. Faqoterapiya haqqında çox insan eşitməyib və düşünə bilərlər ki, qardaş, nə olan şeydir? Bəlkə belə bir şey hansı xəstəlikdə effektli deyil, bəlkə hansı xəstəlikdə sırf bu üsul effektlidir. Bundan istifadə etmək lazımdır. Niyə bundan məlumatlı deyilik? Faqoterapiya barədə bir neçə gün əvvəl biz bir balaca ucundan qulağından danışmışdıq ki, bəs belə aparılır, elə aparılır. Faqoterapiya necə o proses baş verir? Faqlar nələrdir? Yəni, birazdan da Gürcüstandan qonaqlar var. İndi gəlirlər, yoldadılar, çatacaqlar bir neçə dəqiqədən sonra bizim studiyada olacaqlar. Onlar, biz onları dəvət eləyəcəyik. İndi bizim qonağımız var. Çox dəyərli bir xanımdır. Dəli. Çox, belə deyək, yüksək bilgiyə sahib olan bir xanımdır. Və milli adət-ənənələrə sadiq bir xanımdır. Onu dəvət edirik. Faktorşünas Ulduz xanımı alqışlayaq və dəvət edirik studiyaya. Xoş gəldiniz. Hər vaxtınız xeyir Ulduz xanım. Əyləşin. Haranı istəsəz. Harada ürəyiniz istəyir. Necəsiz Ulduz xanım? Çox sağ olun. Siz necəsiz? Mən bunu yandırım da. Bunu əvvəldən yandırmadıq ki, belə yanıb tutarmasın. Ulduz xanım, öncə sən məndən başlamaq istəyirəm və o barədə sizdən soruşum. Əslində, düzdür, studiyamızda olan səmənilərin də ikisi biri-birinə fərqlidir. Məsələn, bu səməni daha gözəl görünür. Ümumiyyətlə, nədən qoymağı xoşlayırsınız səmənini? Hətta son dövrlər eşitmişəm ki, qarğıdaldan da səməni qoyulurmuş. Ümumiyyətlə, evlərdə müxtəlif dənli bitkilərdən səməni qoyurlar, amma ən mühümü buğdadan olanıdır. Buğdadan yəni ki, bu adət ənənəmizdə buğda səmənləri daha mühümdür. Məsələn, tərədən səməni qoyanlar var, maraqlı görünüş olur, müxtəlif. Yəni, belə pişməsin, istənilə nəyin toxumunu qoysan, ondan çıxacaq da bir şey. Bəli, o dənli bitkilərin hər birindən yaşıl göyərtilər bitir. Amma buğda çox mühümdür. Çünki onun simvolik bir əhəmiyyəti var. Yəni, buğda bilirsiniz ki, həm müqəddəs bir taxıl bitkisi kimi bizim xalqımızın yaddaşında var. Bilirsiniz, o qədər deyimlər var ki, onu üzərindən keçmək olmaz. Yəni ki, ondan çörək alınır ki, bu çörək bizim xalqımızın ən mühüm qida vasitəsidir. Ona görə taxılın bolluğu ölkənin
firavanlığı, xalqın firavan yaşaması deməkdir. Ona görə də mütləq vacibdir ki, buğdadan səməni qoyursun. Siz köklərimizə, ənənəmizə bağlı xanımsınız. Evdə qeyd edirsinizmi çərşənbələri? Və necə qeyd edirsiniz? Məsələn, çərşənbədən çox insan qeyd edir, amma yəni məsələn... Necə qeyd edir? Deyək ki, o ilk çərşənbədən başlayaraq onu daha çox adam qeyd eləmir. Elə bir dənə ilaxır çərşənbənin, Novruz bayramını qeyd edirlər. Yallah. Deyim ki, bəli, bu ənənə gənc nəslimizdə biraz zəifləyib, amma ki, özünüz bilirsiniz ki, hələ Sovetlər dövründə Azərbaycanda bu Novruz çərşənbələri xüsusi qeyd olunurdu. Amma bu xalqın özü bunu qeyd edirdi, yəni dövlət səviyyəsində bu bayram edilmirdi. Və o ənənələr də qorunub xalq tərəfindən saxlanmışdı. Təbii ki, müəyyən o illər keçdikcə aşınmalar olmuşdu, müəyyən o adət ənənələr aradan çıxdı, bəzilərinə yeniliklər gəldi, bilirsiniz, o dini təsirlər də olduğu zaman keçdikcə, amma ki, bilirsiniz ki, bu ən mühüm, ən vacib və Azərbaycançılığımızı təsdiq edən bir milli bayramdır ki, və biz bu el şənliyini elliklə bayram eləməyə mənə elə gəlir ki, bir millət olaraq borcluyuq ki, bunu yaşadaq xalqımız üçün. Çünki hər bir xalqın milli bayramı həmin xalqın özünün milli pasportu kimi bir şeydir. Məsələn, üzr istəyirəm, yəni Novruz bayramının, bilməm, belə bir özünün mistikası var da sanki. Həmin ərəfədə insanlar Azərbaycanlı olduqlarını yada saldılar yenə də. Hə, yəni insan sanki daha da belə, hər şey ona doğmalaşır. Yəni vətən doğmalaşır, qom qardaş doğmalaşır bir az da, yəni həmin ərəfədə. Ya da ki, yəni bilməm, indi illərlə biz qeyd eləmişik, ya da ki, ola bilsin ki, nə bilim, məktəbdən etibarən hər kəsə belə olaraq aşılanıb, yəni bundan irəli gəlir, nədən irəli gəlir, amma məsələn bu Novruz ərəfəsində insan elə bir sanki bir balaca daha çox vətənpərvər olur, daha çox. Yəni, bilmirəm nədəndir, çox maraqlı bir şeydir bu. Bəli, ona görə ki, onun çox tarixi kökləri var, yəni ki, bu bizə gen yaddaşı ilə gələn bir bayramdır. Və bu dəqiqə mən sizin yandırdığınız şama baxıram. Şamımız tüstü deyir, görürsünüz. Sizin bu eliniz çox gözəl gələcək, çünki şamınız çox gözəl yanır. Baxırsınız, necə gözəl yanır. Yəni ki, inanırsınız ki, hər bir, düzdür, mən mövhumatçı deyiləm, amma bu xalq inancları var, bəzi. Bəli, şam gür yanıb tez bitməlidir. Yəni, biz haradasa bir simvolik olaraq bunu həyata keçirdirir. Bugün sizin yandırdığınız şamlar göstərir ki, sizin bu yeni gələn yeriniz çox uğurlu olasıdır. İnşallah, bu, yəni biz ikisinin birində eləmişik, həm şamda, həm tonqaldır. Ona görə bilir. Tonqalı da bizə xatırladır, hə? Danışacaq bundan, danışacaq birazdan ətraflı. Dünyaca məşhur. Amerika, Gürcüstan, Beynəlxalq Faqoterapiya Mərkəzinin mütəxəssisləri birazdan studiyamızda olacaqlar. Pediatr, tibb elmləri doktoru, Jvaniya Fikriya, yüksək dərəcəli uroloq, Profesor Levan Fefiya, faqoterapiya ilə sağılan xəstəliklərdən danışacaqlar. Siz sırbətinizə davam edin, mən sizə samovar çayı süzəcəm. Xoruz qoy, nə deyir? Mən qoy, yaxına gedim, səsi də düşsün. Mən həmişə mən görmüşəm, məsələn, fikir vermişəm ki, bunun xoruz pipi demək olar ki, məsələn, qırmızı bu. Xoruz quyruğu niyə deyirlər? O, mən, yəni, təsəvvürünü canlandıram deyəm. Xorucun quyruğu axı o rəngdə olmur. Maraqlı sonrasındadır. Xoruzlar, adəsən, valla, onu mən deyə bilmərəm. Hər halda bu... Kim deyibsə, onun xoruzun quyruğu elə olur da. Yəni, o bayramın bir, Novruz bayramının bir adəti də var, xoruz döyüşdürərdilər o vaxtı. Yəni, gənclər yığışardılar və o mərcləşib udan xoruzundan. İndi qlobalışan dünyada heyvan sevərlər bunlara qarşıdırlar. Bəli, qarşıdırlar. Biz eləyərdik uşaqlıqda, mənim yadımdadır, biz eləyərdik. Hə, indi qarşıdırlar heyvan sevərlər, insan sevərlər daha çox olsa yaxşıdır, heyvan sevərlər də olsa yaxşıdır, amma insan sevərlər daha çox olmalıdır. Yəni, bugün bizim cəmiyyətdə bir şeylər var ki, onu hansısa cəmiyyətlər günah sayırmı, neyinirmi, amma ki, bu adətlərimizdə olub da, yəni, müasir, bilirsiniz, dövr, kompüter dövrüdür. Ünlə Ulduz xanım. Çox sağ olun. Şinliklarımızdan da dadarsız, qaynardır için. Qaynardır için. Deməli, biz bütün verilişlərə deyirik ki, qaynar çayı içməyin. Sonra gətirir qaynar çayı verir, qaynar çayı da için. Həkimlərin bir sözü verir, bilməm, eşini siz yayıyor. Deyir ki, məsələn, dilinizi vuranda, dodağınıza vuranda, əgər yanırsa, deməli, sizin qida borunuz da elə yanır. Mədəniz də elə yanır. Aman da içməyin. Dodağınız, diliniz, ağzınız, əliniz dəyəndə rahat olmursa,
yanırsa, ağrıyırsa, nə bilim, nə eləyirsə, deməli, o sizin orqanizminizdə hər yerdə o təsirini göstərəcək. Biraz soyutmaq daha yaxşıdır. Bu yel çərşənbəsi. Bəli. Yel çərşənbəsi çərşənbələrin üçüncüsüdür. Bundan sonra ilaxır çərşənbə və salam getir. İlaxır və sonra Noruz bayramıdır. Yeri gəlmişkən, mən fürsətdən istifadə edib bütün Azərbaycan xalqının bu yel çərşənbəsini təbrik edirəm. O cümlədən burada ARB-in bütün əməkdaşlarını və burada iştirak edən bütün xalqımızın nümayəndələrini bayram münasibəti ilə təbrik edirəm. Bilirsiniz ki, yel çərşənbəsi üçüncü çərşənbədir. Yəni, siz həmişə bu hər çərşənbə üçün ayrıca vaxt ayırardınız, amma bu dəfə üçüncü çərşənbədən başladınız. Yox, əvvəlkilərdən də danışdıq, sadəcə olaraq müəyyən səbəblər, çünki məsələn, o qədər belə gündəmimiz qarşı olur ki. Aydındır, bugün çox çətin bir dövrdə yaşayır. Yəni, unutmadan keçdik. Zamanımız da çətin bir zamandır. Bilirsiniz ki, sərhədimizdə bu saat ermənilər dinç qoymurlar əhalini. Yəni, belə bir zamanda, amma biz yenə də öz bayramlarımızı keçirməliyik. Yəni, düşmənin bizə təxribatlarını biz nəzərə almadan biz öz elçənliklərimizi keçirməliyik. Təxribatın cavabını veririk. Yəni, bəli, təxribatın da cavabını veririk. Orada bir problem yoxdur. Amma mən beşə deyim. Yel çərşənbəsi bilirsiniz ki, artıq bugün sabah üçün deyək də, sabah çərşənbədir. Torpaq artıq oyanır, yəni məhsuldarlıq başlayır. Artıq yəni, insanlar əkin biçinə başlayırlar, yeni ağaclar əkirlər. Deyək ki, yəni sabahdan başlayaraq ölkə ərazində, yəni o yel çərşənbəsi nədir? Yel əsir və artıq bitkilərin elə bir ki, bir tərpədir, oyanın artıq. Yeni bir zaman başlayır. Yəni, əkin biçin adamları işə başlayır. Bəli. Yəni ki, yenidən əkin biçin işlərinə başlayırlar. Bu da ki, qədim zamandan bu yana xalqımız üçün ən əhəmiyyətli qida məhsulları olan taxıl bitkilərinin yetişdirilməsində və meyvə tərəvəzinin yetişdirilməsində çox vacibdir. Yəni, artıq sabahdan təbiət oyanır, buz devri qutardı, soyuqlar olsa da artıq o gücünü göstərə bilməz. Yəni, səsi çıxaram, mən özü yoxdur da, olsun da, soyuqlar olsa da, hə? Bir ağaclara fikir verin, bəli, soyuq təsir eləməz artıq. Soyuq təsir eləməz. Artıq təbiət öz işini görəsidir. Məsələn, sizdən bir şey soruşam, indi hamı şikayətlənir, məsələn, tarixçilər deyirlər ki, bəs biz unuduruq milli dəyərlərimizi, nəmi falan filan. Haqlıdırlardır bəzən, amma məsələn, 150 il əvvəlkini... Ötən əsrin insanları yaşamayıblar axı, yəni zaman dəyişdir və ona uyğunlaşmaq da şərtdir də. Yəni, hər dövrün tələbləri var, hər dövrün tələbləri əsasında ona formalaşmaq da şərtdir. Məsələn, siz razısınızmı ki, insanlar bugün unudurlar? İnsanlar bugün unudurlar və bu onlar üçün, ya da bizim cəmiyyət üçün yaxşı bir hal deyil. Ya da ki, necə yanaşırsınız? Qardaş, hər dövrün öz qaydı qanunu var, ona əyaqlaşmaq lazımdır. Gəl belə danışaq, çox gözəl söhbət edirsiniz. Yəni, biz nəyi unuduruq? Biz təbiətə olan sevgimizi unuduruq. Biz öz ana vətənimizin o torpağımıza, suyumuza, səmamıza olan sevgimizi unuduruq. Biz bugünlərim təbiətdə, yəni söhbət yalnız bizim Azərbaycan xalqından getmir, ümumiyyətlə dünya xalqları. Bugün suyumuzu zəhərləyirlər, havamızı zəhərləyirlər, ağaclarımızı qırırlarsa, bugün təbiət məhv olursa, təbiətin məhv olması canlıların da məhv olması deməkdir. Bugün bizim keçirdiyimiz bu bayram məhz təbiəti qorumaq, onunla balansda yaşamaq. Məhz bizim, demək ki, gələcəkdə, gələcək nəsillərin yaşaması üçün, evladlarımızın, nəvələrimizin yaşaması üçün bir cəmiyyət, bir mühit qoyub getmək üçün vacib olan bir şeydir. Yəni, bunu unutmaq olmaz axı. Bu bizim həm gələcəyimizdir, həm də keçmişimizdir. Məsələn, ola bilsin ki, siz, bilməm, razılaşarsınız, razılaşmazsınız, amma istəyirəm, öyrəm sizdən. Ola bilsin ki, bizim belə bir təbliğatımız ya da ki, tarixçilərimizin, folklorşünaslarımızın incimədən, yəni ümumi olaraq səsləndirirəm. Bəlkə biz bunu daha içdən və pafosla, daha içdən təbliğ eləmirik, pafosla təbliğ eləyirik və bu insanlarda, belə deyək, o qədər səmimi duyğular yaratmır, bəlkə bundandır bəzən. Gəlin belə deyək, bu Sovetlər 70 il müddətində Azərbaycanda heç kim Novruz bayramı ilə bağlı söhbət eləməyib. Yəni, belə verişlər olmuyor. Amma yaşayırdı. Amma xalq bunu yaşayır. Çünki pafosla danışmayanlar olub. Düz deyirsiniz, bəzən insanlar çıxıb gözəl-gözəl danışırlar, amma əməllərində fərqli olurlar. Amma deyək ki, bugün bu elə bir şeydir ki, bu Novruz bayramı, el şənliyidir bu. Bunu biz danışsaq da, danışmasaq da, ağıllı insanlar...
Yəni artıq yetkin insanlar, şuuru yetkin insanlar anlayırlar ki, bunu yaşatmaq lazımdır. Yəni nə inkişaf eləyir, texnika mı inkişaf eləyir, cəmaat Marsa mı gedir, Aya mı gedir? Amma bizim bu yaşadığımız yer kürəsidir. Marsda, Ayda gedib xarüqələr yaradarlar. Amma bizim yaşadığımız, nəfəs aldığımız, bizim hər gün neysə bir işlə məşğul olduğumuz bu ana vətən, bu yer kürəsidir. Onu qorumaq isə bizim hamımızın borcudur. Bugün mən buradan kimsə də fikirləşər ki, nəyisə bir şuarçılıqla danışıram, amma mən doğrudan ürəklə danışıram bunu. Amma bilirsiniz, bir şeylər var ki, bizim gücümüz xaricindədir. Yəni, fərdi insanların gücü xaricindədir. Dünyanın bir axışına yəni, qapılıb gedirik də. Yəni, bizim bir alim kimi işimiz yazmaqdır, bir şeyləri üzə çıxardıb çatdırmaqdır, insanlara onun əhəmiyyətini anlatmaqdır və təbii ki, təfəkkürü güclü cəmiyyət, şuurlu cəmiyyət, şuurlu olaraq başa düşür ki, onun bir bilirsiniz, fəlsəfədir, milli bir fəlsəfə var. Bugün bizim Azərbaycançılıq fəlsəfəmiz var. Yəni, hər milli millətin olduğu kimi. O Azərbaycançılıq fəlsəfəsinin elə bir qolu da bizim bu keçmiş adət-ənənələrimizin o əhəmiyyətli tərəfini saxlamaqdır. Təbii ki, elə adətlər var ki, o zamanını keçdi. O artıq əsrin o... Amma qalacaqlar qalır da. Hələrinə cavab verə bilmədi deyə. O özü-özünə sürüşüb gedir. Amma qalacaqlar qalır. Amma qalacaqlar olardı. Bu Noruz bayramı qalacaq bir bayramdır. Mənə elə gəlir, biz nə qədər ki bu millət bu torpaqda yaşayır, bu bayramı biz eləyəcəyik. Kimlərsə də bunun çərşənbələrini eləmirsə də, mən əminəm ki 100% ilaxır axşamı və Noruz bayramını tam evində eləyir. Amma bu ev, bu bayramın o qədər gözəl tərəfləri yəni, var ki. Pesimizmə qatılmağa ehtiyac yoxdur. Əksinə, müəyyən reallıqları görərək yaşamaq daha doğrudur. Bəli. Belə düşünürük. Bəli. Bir çox sağalmaz xəstəliyin çarəsi Amerika Gürcüstan Beynəlxalq Faqoterapiya Mərkəzində. Mərkəzin yüksək ixtisaslı həkimləri vasitəsilə 3 günə tam sağalma. Burada faringit, verəm, qangren, bronxit, dermatit, kəskinləşmiş mədə-bağırsaq xəstəlikləri, allergiya ilə yanaşı, antibiotiklərin mübarizə apara bilmədiyi, müxtəlif virus xəstəlikləri tamamilə sağaldılır. Amerika Gürcüstan Beynəlxalq Faqoterapiya Mərkəzi ilə 3 günə sağlam həyat. Auditoriyamızda əyləşən insanlar bizə müraciət edən problemləri ilə bağlı müraciət edən insanlardır. Birazdan doktorlarımız studiyada olacaq və onların suallarını cavablandıracaq və sırf onların problemləri ilə bağlı söhbət edib efirimizi davam eləyəcəyik. Amma bugün çərşənbəni belə deyək, yad eləməsək olmazdı. Elə qonaqlarımıza da milli şiriniyyatlarımızdan, milli ənənəmizdən həm danışacağıq, həm də təklif eləyəcəyik. Bir samovar çayına da təklif, belə deyək, qonaq eləyəcəyik onları. Bir neçə dəqiqədən sonra çox az qalıb doktorlarımız studiyada olacaqlar. Deməli, Ulduz xanım deyir ki, məsələn, bəzi şeylər var ki, onlar tarixin axarında çıxdaş olur, qalır. Amma o ümumi çalarlar var ki, onlar hər zaman yaşayır və yaşadılır. Bəli. Nə qədər də qloballaşan dünyada yaşasaq da, o Azərbaycançılıq qeyd elədi, bayaq Ulduz xanım. Bu yaşayır, bu var. Məsələn, ötən ilin aprel hadisələrini, aprel döyüşlərini yada salın. Yəni, insanlar o qədər hisslərə, o hissləri bütün ölkə yaşayırdı. Yəni, o hisslər, yəni, sanki bütün məhlədə çıxırdın, hər kəs ona sevinirdi, hər kəs olanları danışırdı. Hiss edirdin ki, yəni, bu millət birdir də, yəni, bu millət bir yaşayır. Haradasa ola bilsin ki, hər kəs gəlir hər evdə öz problemlərə, hər evin öz qayıqları və s. və ilə xıram, ümumiyyətlə, xalq olaraq birik. Yəni, bu çox önəmli bir şeydir. Bizi sanki xatırlatdı da o hadisələr. Çox, bu olmamışdı heç vaxt. Mən düşünürəm ki, bu, nə bilim, o 89-90-cı illərdən sonra bu olmamışdı. Belə bir his yaşamamışdı. Çox önəmli bir şey idi. Birazdan qonağımızı dəvət eləyəcək və çalışırıq ki, biz də indi Ulduz xanım bayaq söz arası bizi bir töhmət elədi ki, və o birisərə xeyr ola keçirmirsiniz. Su çərşənbəsinin, o birisində günah var. Niyə keçirmirsiniz? Amma çalışırıq, valla çalışırıq. Reklama çıxaq. Dünyaca məşhur Amerika Gürcüstan Beynəlxalq Faqoterapiya Mərkəzinin mütəxəssisləri birazdan studiyamızda olacaqlar. Pediatr, tibb bölümləri doktoru Jvaniya Fikriya, yüksək dərəcəli uroloq Professor Levan Fefiya faqoterapiya ilə sağalan xəstəliklərdən danışacaqlar. Nə
Yel çərşənbəsində Ulduz xanım o bayaq şamların yanmasından deyir ki, sizi xeyir işlər gözləyir. Bunun bir xeyir olacaq. İnşallah. Xeyir gözləyən insanlar çoxdur. Hər şeydən xeyir gözləyirlər və bu çox normal bir şeydir. Elə insan var ki, birləşimizin ənənəsinə sadiq olaraq aylarla, illərlə hansısa bir probleminə bir çarə gözləyir. Bəli. Ümid eləyir, yaşayır, didişir, vuruşur ki, bunu həll eləsin. Və sağlamlığa gəlib çıxanda insan hər şeydən keçməli olur, çünki bu dünyada ən şirin nemətdir. Yəni, sağlamlıq. İnsan sağlam olmazsa, qalan heç bir şeyin önəmi olmaz. Bizim bugün qonaqlarımız var, indi artıq çatıblar və biz onları dəvət eləyəcəyik bir neçə saniyədən sonra. Onlarla müzakirəyə başlayacaq. Yel çərşənbəsində çalışacaq ki, o yel xəstəlikləri, azarı-bezarı çəksin, aparsın, götürsün, aparsın, olmasın, qalmasın heç bir şey. Yəni, buna bir ümidlə başlayacaq. Bir neçə saniyədən artıq dəvət eləyəcəyik studiyaya və bir daha vurulayırıq. Əlavə məlumat üçün hər kəs bizim qaynar xəttimiz var. Buyurub müraciət edə bilər. Bizim Facebook səhifəmiz var, Yaşamaq Gözəldir, ora müraciət edə bilər. WhatsApp nömrəmiz var, ora müraciət edə bilər. Sonra zəhmət olmasa bir də xatırladaq bizim nömrələrimiz. Qaynar xəttimiz var 055-475-5505. Amma bugün doktorlar studiyada olduğu üçün canlı efirimizə də zəng eləyə bilərsiniz. Canlı efirdən də sizin suallarınızı cavablandıracağıq və qaynar xəttimizə zəng elədiyiniz zaman zəhmət olmasa WhatsApp vasitəsilə bizimlə əlaqə saxlayın. Çünki çox zənglər olur, biz geri dönüş eləməkdə çətinlik çəkirik. Həm özünüzün adınızı, soyadınızı, hardan yazırsınız, qısa xəstəlik tarixçənizi və eyni zamanda mütləq əlaqə nömrənizi yazın. Məsələn, şəxsi nömrəmə bir neçə xanım müraciət edib, amma əlaqə nömrəsi qoymamışsınız, əziz xanımlar. Zəhmət olmasa əlaqə nömrənizi yazın, mən sizinlə necə əlaqə saxlayayım axı? Bunu unutmayın, bəzən də yaxın qohumlarınızın telefonlarından bizi yığırsınız, biz yenə də sizi tapa bilmirik. Öz şəxsi nömrənizi zəhmət olmasa, mütləq qeyd edin, şəhər nömrəsi də olar, fərqi yoxdur. Uduz xanım, sizə təşəkkürümüzü bildirik. Mən bilirəm ki, sizin bu ərəfədə vaxtınız çox azdır, bayaq reklam fasiləsindən deyirsiniz ki, baxmayaraq ki, 7-8 kimi qaçı-qaçdı. Olsun, xoş işlərə doğru olsun. Amin. Çox sağ olun. Sabaha görə xüsusi təbrik edirəm. Ayaqlarınız var olsun. Həmçə bayramlarda görüşək. Amin. Çox sağ olun. Alqışlar Ulduz xanım. Of, üzülüm. Buyurun, təşəkkür edirəm. Ulduz Mürşidova bizim qonağımız idi. İndi bizim digər qonaqlarımızı artıq studiyaya dəvət edəcəyik. Deməli, izləyək. Özləri haqqında məlumatlar da var. İlk qonağımızın təqdimatı. Pediatr, tibb elmləri doktoru Jvaniya Fikriya Nijni Novqorod Dövlət Tibb Akademiyasında pediatriya sahəsi üzrə təhsil alıb. Həmin tibb müəssisəsində rezidentura və aspiranturanı bitirib. Antibiotiklərə tabi olmayan xəstəliklərin və allergiyanın ağırlaşmış formalarının müalicəsi, uşaqların təbii qidalarla qidalanması, kəskinləşmiş mədə-bağırsaq narahatlıqları, xüsusən də diareya, qəbizlik, çəki defiziti problemləri, tez-tez xəstələnən körpələrin reabilitasiyası, faqoterapiya ilə sağlanan xəstəliklərin elmi tədqiqat işləri ilə məşğul olur. Jvaniya Fikriya. Fikriya. Bizə belə bir fikri. Qamar coba. Qamar coba. Salam, əleykum. Salam, salam. Əla, əla. Qamar cobanın Didi Maqloba deyilir də, hə? Didi Maqloba. Maqloba, sağ ol. Ay, yox, sağ ol. Sağ ol, Maqloba. Sağ ol. Sabir də tanış eləyək. Sabir bizim əməkdaşımız. Əməkdaşımız Sabir Səfərov. Yaşama Gözəldirin döyünən ürəyi. Həqiqətən. Sabir, xanıma məlumat vermişikmi bizim indiqədə? Yəni, danışmışsınızmı? Bugün çərşənbədir. Мы с вами говорили о сегодняшнем нашем празднике весны, что как мы это все отмечаем. Мы по дороге уже общались, без йолда артык танышырдык бунлар хамысында. Это наш символ сәмәнни. Мен әмнем ки, сән хазырлыклы гәмсен артык. Бир дәне шокер бурамы. Хә. Это вам в подарок от нас, это национальная сладость. Сай, сона зәхмәт олмаса. Шекер бура. Şəkər bura deyə də, şəkər bura niyə deyirsən? Şəkər bura deyəndə ə deyə biləcək, bəlkə deyə bilməyəcək, çətin olur. Şəkər bura, şəkər bura. Şəkər bura. Hə. Hə. İndi bizim digər qonağımız olacaq. Digər qonağımızı çağıracağıq bura. Gürcistanın yenə daha bir mütəxəssisimlə tanış olun. Yüksək dərəcəli uroloq, professor. Gürcüstan Avropa Urologlar Asosiasiyasının həqiqi üzvü Levan Fifiya Stavropol Dövlət Tibb Universitetində təhsil alıb.
Suxumi, Moskva və Tiflisdə 22 il stasionar müalicə mərkəzində çalışıb. Hərbi həkim kimi də fəaliyyət göstərib. Cəsarət ordeni ilə təltif olunub. Здравствуйте. Добрый день. Добрый день. Камаржата. Саламлар. Салам алейкум. Салам алейкум. Çay zəhmət olmasa, Sabirə də olacaq. Təqdim edəcəm. Xoş gəldiniz. Sabir, yol boyu danışmışsınız da, çərşənbə bilirlər, Noruz ərəfəsi, səməni. Vaxt itirmədən, biz müalicədən danışacaq bu gün. Mən hər kəsə səslənirəm. Bayaqdan biz və bir neçə verilişdə faqoterapiya danışırıq. Faqoterapiya nəyə yarayır, nəyir, faqoterapiya nə olan şeydir. Və düşünə bilərsiniz ki, qardaş, bu faqoterapiya nədir ki, biz onu indiyə qədər eşitməmişik? Və siz deyirsiniz ki, belə bir üsullarla müalicələr mümkündür və aparılır da. Və faqoterapiya ilə hansı problemlər aradan qaldırılır? Bir də mən bildiyimə görə siz 3 nəfər olmalıydı, 3 həkimiz olmalıydı. Bəli, bəli, professor da gəlməli idi. Sadəcə olaraq onun bəzi işləri çıxdığından o təcili sürətdə Amerikaya dönməli oldu və ona görə də... O Amerikaya gedib, hə deyəsən? Amerikada da bizimlə telefon bağlantısı eləyəcəyik, gələ bilməyən professorumuz var. Dimitri Tverdiyani, telefon xəttindədir. Alo, здравствуйте, Dimitri professor. Здравствуйте. Очень жаль, что вы сейчас в данный момент не присутствуете в нашей студии, но вы можете с нами поговорить по прямому эфиру, мы уже слышим вас. Да, в первую очередь хочу поздравить наших друзей, азербайджанских народ с праздником сегодняшним. Спасибо большое. И выразить соболезнование, что я не смог сегодня быть в передаче, потому что как раз сегодня у меня... Очень важная встреча с администрацией США, и она тоже относится к внедрению фаготерапии в Америке. Так что я уверен, что в будущих передачах я с удовольствием приму участие и буду рад встрече с нашими азербайджанскими друзьями. Əvvəlcə, bütün Azərbaycanlıları Novruz bayramı və çərşənbə münasibətlə təbrik edir. Daha sonra isə üzrxahlıq deyir ki, o hazırda bizim studiyamıza gələ bilmir və hazırda Amerika Birləşmiş Ştatlarında vacib bir görüşləri olduğundan, yəni məhz o səbəbdən hazırda burada studiyada iştirak edə bilmir. Amma əmindir ki, hazırda studiyada olan həkimlər, yəni, Hər şeyi daha ətraflı izah edəcəklər hər kəs üçün. Çox gözəl. Biz əslində Gürcüstanda təşəkkür edirik. Спасибо большое. Да. Хотели бы вы что-то отметить? Фаготерапии, чем мы отличаемся от других клиник? Фаготерапия имеет уже историю около 100 лет. Еще в начале 20 века канадский ученый обнаружил бактериофаги. Это маленькие организмы, которые сами уничтожают бактерии. И только потому, что потом уже в 30-х годах был обнаружен пенициллин, ученые забыли о бактериофагах. Хотя в Советском Союзе вот всю Вторую мировую войну наша армия практически продержалась на бактериофагах, потому что это был очень хороший метод борьбы против всяких инфекций. Artıq 20-ci illərin əvvəllərində faqoterapiya deyilən bir termin yarandı və faqoterapiyanı da Kanadalı alim icad edib və faqoterapiya nədir? Yəni, kiçik bir orqanizmdir ki, hansı ki, insan bədənində olan xəstəlik, yəni bakteriyaları məhv eləyir. Gəl, belə eləyək. Biz çox da belə deyək, həm sizin vaxtınızı almayaq, həm də daha rahinin burada müzakirə də aparacaq. Təşəkkür edirik. Bizim telefon bağlantısında. Profesor, mə prodolcum naş razqavor s naşimi vraçami v danı moment naşi studiya. Biz indi telefon bağlantısında Gürcüstan Amerika Beynəlxalq Faqoterapiya Mərkəzinin direktoru Dimitri Tverdiyani ilə biz bağlantı elədik. Sağ olsunlar, uğurlar Amerikada. Hal-hazırda Amerikada da gələndə biz ondan yenə görüşəcəyik. Bəli, biz indi digər qonaqlarımız var. Gürcüstanda da biz qonaq olanda professor bizə öz fəaliyyətləri ilə bağlı ətraflı məlumat vermişdi, amma biz bugün onu heç telefon vasitəsilə də bu qədər məlumatı tamaşaçılara çatdıra bilmərik. Yaxşı olar ki, studiyada olan mütəxəssislərimiz artıq bu barədə bizə məlumat versinlər. Bir az faqoterapiyadan danışaq. Ardından biz istəyirik ki, bizə müraciət edən insanların problemlərini eşidək. Mən istəyirəm həkimdən Livan həkimdən soruşaq. Faqoterapiya, hansı problemi olan insan
fagoterapiya ilə probleminden qurtula bilər. Nədir fagoterapiya, nə edir, fagoterapiya nəyə yarayır? Fagoterapiya ilə hansı xəstəliyi müalicə etmək mümkündür? Baxın burada bizim auditoriyada müxtəlif eyni zamanda kulisdə əyləşən insanlar, kadr arxasında da insanlar var və ümidlərində gözləyirlər ki, yaxşı bu fagoterapiya ilə hansı problemi həll etmək olar? Ну, в первую очередь, позвольте мне поприветствовать наших телезрителей, зрителей студии и моих коллег, врачей Азербайджана. Коллегаларымы ва бизге бакан тамашачылары, эле студиядагы тамашачылары саламлайыр. Что касается фаготерапии. На сегодня, как говорил Батон Дмитрий Тулдиани, история уходит далеко, уже более 100 лет. И в свое время, в самом деле, когда не было так широко распространена эра антибиотиков, основным методом борьбы против воспалительных разных инфекций были именно бактериофаги. Artıq 100 ildən çoxdur ki, yəni faqoterapiya üsulu mövcuddur və faqoterapiya nədən ötürüdür? Məsəl üçün, antibiotiklərin artıq gücü xəstəliklər sağaltmaqda gücü olmayan, belə deyək, antibiotiklərin gücü çatmayan xəstəliklər sağaltmaqda məhz faqlar onların köməyinə çatır. Затем, после открытия Яном Флемингом пенициллина, настала у нас эра антибиотиков. На долгое время фаги отошли на вторую сторону, на второй план, но произошло что? На сегодняшний день очень много разных воспалительных бактерий, которые не чувствительны к антибиотикам. Кстати, в этом виноваты не только природа, но и мы тоже сами, в том числе и пациенты, и врачи. Вот пусть кто-нибудь признается... Не было никогда, чтобы, допустим, при температуре всего 1-2 дня какую-нибудь таблеточку выпить антибиотиков и все. Deməli, antibiotiklərin yəni dövrü bir müddətdən sonra, yəni antibiotiklər icad olunan sonra faqoterapiya, yəni faqlara olan tələbat azaldı və belə deyək də daha çox antibiotiklərlə müalicə belə deyək üsulu başladı. Yəni bir problem olan kimi insanlar yetər antibiotiklər. Doktor bir şey dedir ki, yəni təsəvvür edin ki, siz xəstələnmisiniz, hər hansı bir soyuqda dəyməniz var və siz xəstələnəndə hətta tabletka da içib onunla sağalırsınız. Halbuki özünüzü də belə başqa vasitələrlə sağalda bilərsiniz. Вот. И этим способствовали развитию так называемых антибиотикоустойчивых разных штаммов бактерий. Вот. Здесь как раз и пошло уже на передний план роль нашей бактерии, как говорится, бактериофаготерапии. В чём суть? Значит, бактериофаг вообще в переводе с латинского это пожиратель бактерий. То есть это живой организм, он сродни немножко вирусу, очень похож немножко на вирус. Он внедряется в клетку самой бактерии и уничтожает ее. Deməli, bakteriyafaq nədir? Biz hazırlığın praktiki də göstərə bilərik. Yəni, bakteriyafaq xırda bir, belə deyək ki. Gəlmişkən, bizim monitorumuzda da gedir. Bax, gördüyünüz o faqlardan gedir söhbət. Buyur, Sabir Zəhmət, olsun, yəni, o bakteriya, belə, faq həmən o bakteriyanın üzərinə oturur və onu zərərsizləşdirir və məhv edir. Beləcə də, yəni, insan, belə deyək də, hər hansısa bir virustan sağalır. Yəni ki, bunun işləmə prinsipi belədir. Bəli. Понимаете, еще что самое интересное, есть разные бактериофаги, вот, в том числе, что бактериофаг, он характерен тем, что он уничтожает только зловредную, вот именно ту, которая вызывает вред организму, которая вызывает воспаление. А здоровые, допустим, так называемые, в кавычках, конечно, здоровые, те бактерии, которые нужны для деятельности кишечника, которые постоянно присутствуют в кишечнике, он их не уничтожает, в отличие от антибиотиков. Антибиотики при приеме уничтожают любую бактерию. Antibiotiklərin qəbulu zamanı onlar istər faydalı, istərsə də zərərli bakteriyalar insan orqanizmində məhv edir, amma faqa bakteriyalar elədir ki, onlar ancaq zərərli bakteriyanı zərərsizləşdirir. Yəni, antibiotik qabağına çıxan hər şeyi vurur, dağdır, tökürdür. Yəni, orada insana sonradan lazım olacaq şeylər də qalmır, sonra da onun problemini yaşayır. Disbakterioza ilə bir problem yaşayır ki, insana lazım olanlar da məhv olunur, amma bakteriyafaq sırf kənardan gələn lazımsızların üstünə cümur da, mən belə anladım. Belə deyək, bizim immunitetimizi yüksəldirlər doktorlarımız. İndi, Murad, bir sualı soruşaq. Çünki tamaşaçılarımız biz belə pafıslı-pafıslı səslənir, amma insanlara maraqlıdır. Məsələn, dəfələrlə bu suallar ünvanlanır bizə ki, necə 3 gün ərzində, belə deyək, faqoterapiya insanlara ayağı qaldıra bilər. Zəhmət olmasa doktorlarımız onu izah eləsin. Məsələn, qangrenanı necə müalicə eləyir? 3 gün ərzində, biz burada müddət deyirik, çox qısa. Ну, за три дня, конечно, это немножко громко сказано, но однако же вот первый эффект при лечении уже на третий день наступает.
Вот. 3 дня Причем лечится, понимаете, тут еще такой вопрос надо уточнить. От чего эта гангрена произошла? Если это чистое инфицирование, один вопрос. Но если эта гангрена возникла на фоне нарушения кровообращения, то параллельно надо лечить основное, что привело к гангрене, как говорится. О, бахыр гангрена, мисал үшін, гангрен хансы, неден кайнахланыр, мисал үшін, о, инфекцион дурса, о, біраз, инфекциялашмыштырса, оно, рахаттыр. Ама эр артык дигер ган вяхут таки дигер сәбеблерден яранырса, бу артык узун процесс чекер. Заман талап етеді. Демәли, инфекциялашмыш гангрена даха тез сағылыр, нәинки дамардан, дамар проблемлерінің кайнахланан. Ага. То есть мы с успехом лечим воспалительные заболевания, инфекционные заболевания, но иногда некоторые инфекционные заболевания бывают как сопутствующие при других заболеваниях. Тут надо уже комбинированно лечить и то одновременно. Диабетической стопе, когда сахарный диабет и изменение ногах, ну, конкретно основного типа. При сахарном диабете. Шекер диабет, когда антибиотики по сосудам достигают вот этого очага очень трудно, потому что сами кровеносные сосуды очень сужены. И антибиотик, когда мы пьем, ну, просто не действует. Не то, что мы не пьем, и даже если укол не действует. Тогда вот фаги на первом месте при лечении диабетической стопы, то есть мы действуем местно, как антибиотики. Yani антибиотикler ve diğer iğneler hatta hemen yani ki böyle deyti şekerli diyabet hastasının diye ki ayaklarında baş veren her hansı bir problemler, şişkinlikler yani gangren onları daha yaxşı sağaldır yani faglar daha doğrusu nəinki iğne ve antibiotikler. Ve alergi problemlere zahmet olmasa toxunaq. Çünkü bizim auditoriyamızda da əyləşən bir çox insanlar var ki, ağır alergik formalardan əziyyət çəkir. Ve alergik problemler de elə bir şeylerdir ki, insanlar da ömür boyu buna məhkum olurlar ve çox ağır keçirirlər həyatlarını. Yani alergik problemler o derecede insanların günlük hayatını belə deyək de, ну, аллергические заболевания в нашем мире практически на первых местах среди заболеваемости детей и взрослых. Поэтому, когда есть аллергическое заболевание, человек просто боится, ну, и даже ребенку боимся дать антибиотики, потому что может быть и на антибиотики аллергия. Банально, когда просто высыпание на коже или просто чуть-чуть отечность. А иногда возникает анафилактический шок, ларингоспазм, ребенку трудно дышать или ну, взрослому трудно дышать. Поэтому здесь тоже альтернатива антибиотиков – это бактериофаги. Вы были у нас недавно в клинике, да, и у нас был пациент из Франции, у которого стафилококковое поражение кожей, ну, вместе с генетическим заболеванием. У него ко всем антибиотикам была аллергическая реакция. Поэтому он приехал, чтобы лечиться фагами, и очень хорошие результаты. Ki belə deyək, allergiya yəni öndə duran əsas xəstəliklərdən biridir ki, yəni ki o daha çox rast gəlinir və allergiyanın da müalicəsi faqoterapiya vasitəsilə ən ideal vasitələrdən biridir. Bəzən elə ola bilər ki, hətta antibiotiklərə belə allergiya ola bilər və bu zaman bizim köməyimizə məhz faqoterapiya. Doktorumuz misal gətirdi, biz orada olanda həmin insanı görmüşdük. Stafilokok səbəbindən dərisində problem yaranmışdı. Eyni zamanda da təsəvvürün həmin insanın dərmanlara belə allergik reaksiyası var idi və doktorlar onu müalicə eləyə bilmirdilər və çox qısa müddət ərzində faqoterapiya ilə məhz həmin mərkəzdə müalicə olunmuşdu. Elə anonslarımızda da həmin gəncin belə deyək, görüntüləri gedir, Fransadan gəlmişdi, geri gəlmişkən, anası ilə bərabər, səhv etmirəm sən, hə Sabir? Mən istəyirəm studiyamızda əyləşən bir xanıma yaxınlaşım, o övladı ilə gəlir və övladının problemi var deyəsən, xoş gəldiniz. Mikrofonu götürün, harada gəlmişsiniz? Əratınız xeyirli olsun, buyurun. Əla, övladınızın problemi nədir? Bunda allergi hirinətdir burunda. Allergi hirinət. Bəli, həm də hər qripdən sonra buruqlarını verir spasma. Ancaq malcəsi ilə sağalır. Həm də çox bir çox bu qidalardan, qıcıqlandırıcı, qoz, fındıq, apelsin, çox vitaminləri qəbul edə bilmir. Boğulma olurmu? Elə bir iki dəfə astmatik vəziyyətə düşdü bu yaşa ərzində. İki dəfə düşüb sağ olsun, burdakı həkimlərimizə çox kömək elədilər. Amma mən bilmək istəyirdim ki, bu elə bir axı bu uşaqdır, bu da vitamin qəbul edir. İstəyirsin
mişkadı, qozdu, fındıqdı. Bunları heç olmasa az-az da olsa, hansı bir malca altında buna tətbiqləmək olar mı? Həm də bunun malcası bu yaş keçdikcə, keçid dövründə bu düzələ bilərmi? Yoxsa biraz da, mən əsas astmatik vəziyyətə düşməklə qorxuram. Deyirlər, axı bu ailəyə... Əsas narahatlığımız budur. Mən sizə bir şey soruşum, ailədə kimdəsə var idi mi bu problem əvvəl? Xeyr, heç birimizdə yoxdur. Bir dəfə məndə olub, elə bir planlankin dərmana qarşı və salam. Aydın. Мы уже объяснили ситуацию, да. Параллельно, очень хороший вопрос, очень интересный и очень актуальный, потому что практически 60-70% детей такого возраста с аллергией. Тут надо как-то обозначить проблему, то есть аллергическая реакция возникает после инфицированной, как вы мне сказали, да, вируса, возникает бронхоспазм, то есть ребенку трудно дышать. И, то есть ребенок часто болеет. Üzürsüm, Sabir, Sabir, üzürsüm. Danışacağıq bu barədə. Birazdan reklama da çıxacağıq. Reklama çıxaq, qısa fasilə olacaq. O ərəfədə siz xanımla da danışın, daha rahat olar. Bir soruşun, nə problem var, nə yox. İndi digər burada əyləşənlər də var, onları da danışdıracağıq. Onların da problemini öyrənəcəyik. Birazdan ama. Biz öncə xanımımızın sualına cavab verək, doktorumuz cavab versin. Biz reklam fasiləsində tərcümə elədik. Buyur, Sabir, işidək. Da, öçün rada budu ответit и помочь ребенку в данном ситуации. То есть ребенок, здесь проблема в чем? Ребенок часто болеющий, то есть он в сезоне, ну, за один год заболевает где-то более 5 раз. И при каждой инфекции, вирусной инфекции, у него возникает бронхоспазм и затруднение дыхания. Здесь вот какая сторона вопроса? Чтобы применение фагов в данном случае можно, чтобы он не заболевал. То есть фаги – это натуральные средства против борьбы с инфекциями. И еще одна сторона – то, что за 100 лет применения бактериофагов на бактериофаги аллергической реакции не зарегистрированы вообще. Поэтому, чтобы он не заболевал, можно что сделать? Состояние его носа. То есть, есть ли у него там хронический ринит или нет, синусы, то есть, частый гайморит тоже, наверное, бывает. И причина часто болевших детей – это хронический тонзиллит, то есть, горло. Всегда красное горло, температура, антибиотики и порочный круг возникает. Biz sizlə xanımımızla efirdən sonra da yəqin ki, doktorumuzu yaxından danışanlar bu, belə deyək, müayinə etmək istəyirmi doktorumuz? Müayinə edə bilərsə, burada da baxa bilər. Yəni, bursağı gəlsin, istəyir, yoxlasan, problem yoxdur. İndi istəyir, yoxsa sonra doktorumuz? Gəl istəyir, gəl. Gəzəyim, məkulunsa. On, bəmoyumu, qatav. Gəl, adın nədir? Okey, rad. Nərman. Hoş gəldin, Nərman. Nər kimi oğlandı, maşallah. Askırmaq da öskürməkdir ki, pələn. Skolka lət? Neçə yaşım var, Nərman? 15. 15. 15 yaş? Çüt-çüt niski dələ, 15 lət. Mikrofonu zəhmət olmasa deyəm. Qozdur, fındıqdır, apelsindir, həm şeydir, məhrumdur deyəm. Belə deyəm, dünyanın ağzına eləkindən dada bilmir. Bəl, bəl. Когда он последний раз было у него такой приступ? После заболевания гриппа. Понятно. Можно сейчас его послушать его легкие? Есть ли сейчас бронхоспазм или нет? Микрофон просто через футболку тоже можно. Я не лечу, не буду лечь, но я обстреляю. Если хотите, вы можете включить. Я не лечу, он там сядет, вы можете его отсядывать. Я. Можно это снять. Садись. Görəy doktorumuz. Rahat otur, narahat. Nə deyəcək, Nərman? Doktorumuz hazırda uşağı müayinə eləyəcək. Yəni, valideynin dediyi kimi o tez-tez xəstələnir və hazırda dərman qəbul edir.
Və yeri gəlmişkən alergi problemləri mövsümüdür elə, yaz mövsümü. Və birazdan doktorlar bizə praktik olaraq göstərəcəklər ki, faq, yəni nədir və bakterinin üzərində necə təsir göstərir və onu necə məhv edir. Hazırda doktor müayinə edir. Bu arada birazdan diğer izləyicilər də dəvət eləyəcək. Onlarda da o problemləri yoxlayacaq. Görün nə olan şeydir, nə məsələdir. Lazım olsa burada uzanarlar. Şimdi təmin edəyərik. Yoxlayar. Bu arada kim zəng vurmaq istəyirsə, 012-585-3515 bizim canlı yayımın telefonudur. Facebook səhifəmiz yaşamaq gözəldir. Buradan yaza bilərsiniz. Boğazına baxacaq indi. Aa, elə bir dənə. Ürəyim var. Ну, как педиатр еще хочу сказать одно. Педиатр уларак пишет, что вам надо. Только одевать ребенку нельзя. Çox geyindirmək olmaz uşağı. Hə, bax, bunu dəfələrlə, biz də deməkdən yorulmuşuq, həkimlər deməkdən yorulub, amma bunu hər kəsə bir daha çatdırırıq. Amandır, uşaqları belə basıb geyindirməyin, yəni bu xeyir deyil, bu əslində tam zərər verəcək. Doktorumuzun ilkin təsiratı nədir uşaqla bağlı? Что можете вкратце сказать о ребёнке, то есть вы сейчас его проверили, обследовали? Ну, единственное то, что он чуть-чуть отстаёт в росте. Рост, то есть физическое развитие отстает. При, когда аускультация, то есть выслушивание легких, чуть-чуть удлинен выдох. Это значит, что проблемы с бронхами есть. И тоже при исследовании полости рта выявлен хронический тонзиллит. То есть тут комплексный подход нужен очень. Не просто одно направление комплекса, чтобы закалять ребенка и чтобы он не заболевал. Yəni ki, burada səthi müayənə olundu, amma belə çıxdı, yəni ki, uşağın nəfəs verməsində bəzi problemlər var. Bu isə bronxlarda problem olmasına dəlalət edir və boyuyla bağlı ki, onun 15 yaşı var və o fiziki olaraq inkişafdan bir az geridə qalıb. Elə maraqlı bir şey var ki, məsələn, o uşaq yiyə bilmir, məsələn, yiyəndə allergik problemi onda yaranır. 15 yaşında boyu elədirsə, boyundan sonra, hansısa müalicədən sonra o gəlib normasına çatarmı? Вот смотрите, сейчас у него рост маленький, скажем, у него некоторые проблемы в легких, но, скажем, при каком-то другом лечении могут ли быть какие-то позитивные... Ну, что-то может произойти очень хорошее, то есть он изменится. Да. Да, ну тут нужно просто поставить правильный диагноз, еще дифференциальный диагноз с другими заболеваниями, чтобы там всяких генетических заболеваний не было, допустим, муковисцидоз, то есть хроническая обструктивная болезнь легких. Тут ряд можно исключить полностью, чтобы потом... Təbii ki, bunun üçün əvvəlcə müayənə olmalıdır və daha sonra dəqiq diagnoz qoyulmalıdır ki, bu üzrə... Amma yenə həll oluna da bilər. Bəli, əlbəttə. Həll oluna bilər. Biz bayaqdan danışırıq ki, Türk, Gürcü, Amerikan Faqoterapiya Mərkəzi bir tanış eləyəcək siz, indi bir göstərəcək buranı, buranın şəraitini. Dərmanla bağlı sonra yenə davam eləyəcək. Yer gəlmişkən doktorlarımızdan xahiş eləyək ki, maksimum səviyyədə də çalışaq bizim insanlarımıza kömək eləyək, yəni onları qəbul eləyək. Bu arada həmin mərkəzlə, tip mərkəzi ilə, klinika ilə bir tanış olaq, yenə söhbətimizi davam etdirəcək studiyada. Biz hal-hazırda Gürcüstan Amerika Tibb Mərkəzindəyik və siz burada həm diagnostik göstəricilərlə bağlı müraciət eləyib vəziyyətinizi öyrənə bilərsiniz, eyni zamanda müalicə və cərrahi müdaxilələri də keçmək imkanınız var. Burada insanlar dünyanın bir çox ölkələrində müalicə oluna bilmədikləri xəstəliklərdən şəfa tapırlar. Məhz özlərindən götürülən nümunələrlə hazırlanan dərmanlar əsasında insanlar sağalmayan xəstəliklərdən sağalırlar. Amerika Gürcüstan Tibb Mərkəzinin heyətinin böyük hissəsi dünya şöhrətli professorlardan ibarətdir. Onlar sırf faqoterapiya üzrə yetişmiş mütəxəssislərdir. Mərkəzdə fəaliyyət göstərən alimlərin hazırladıqları tələbələr Klimbund kimi məşhur xəstəxanalarda çalışırlar. Tibb müəssisəsində sinusit, rinit, faringit, laringit, traxeit, xroniki bronxit, vərəm, bronxlarda iltihab,
mukoviszidoz ilə müşahidə edilən infeksiyalar qısa müddətdə müalicə olunur. Bundan başqa refluks ezofagit, gastrit, enterit, kolit, bağırsaq qıcıqlanması sindromu, diareya, bağırsaqların funksional pozuntuları, qəbizlik, layma xəstəliyi ilə özünü biruzə verən mədə bağırsaq narahatlıqlarından da ən müasir üsulla çarə tapılır. Dəri və yumuşaq toxumaların bakterial infeksiyalarından əziyyət çəkirsinizsə, yenə Amerika Gürcüstan Tibb Mərkəzi yardımçınız ola bilər. Burada hidradenit, dermatitin kəskinləşmiş forması, folikulit, dəridə çürümələr, qangren, yaralar, irinli dermatoloji xəstəliklərin də effektiv şəkildə terapiyası həyata keçirilir. Antibiotiklərə davamlı olan virus xəstəlikləri, allergiyada faqoterapiya vasitəsilə müalicə edilən xəstəliklər siyasındadır. Allergiya tam olaraq bədəndən kənarlaşdırılmasa da, faqoterapiya ilə xəstənin vəziyyətində böyük irəliləyiş əldə olunur. Nəticədə allergiya yaradan vasitələrin sayı minimuma enir. Bir sözlə, şəfa tapa bilmədiyiniz bir çox xəstəliklərdən Amerika Gürcüstan Tibb Mərkəzində 3 günə xilas ola bilərsiniz. Və hazırda ilə doktorumuzun iştirakı ilə göstərəcəyi biz bu nümunəni göstərməkdə belə deyək, ən primitiv formada, ən bəsit formada göstərmək istəyir ki, faqlar bakteriyanı necə öldürür? Yəni, bu münasibəti biraz izah eləmək istəyir tamaşaçılarımıza. İnsan orqanizmində olan bir varlıqlar da sanki, düşünün ki, faq da o, hə? Doktorun əndəki faq, как было видно из сюжета, фаг сразу находит ту самую бактерию, против которого создана. Mm-hmm. Вот бактерия. Шарлары вот фаг. Бактерия, это сэвэрлэсэй. Шарлары бактерия, да. У них есть хорошие отношения друг с другом. Сразу находит бактерию фаг, делает прокол mm-hmm. и уничтожает его. И бактерий нет, а сам фаг живет. Но еще есть дополнение, что бактерию фаг при этом размножается. Мы с ним бы сейчас уже. Вместо одного становится. Да, бактерия фаг, бактерия, yani вирусы, мафериянан сорам, автоматически olarak çoxalır. Мы с ним бы сейчас уже. Эсас, мысалы, мысалы, biz deyirik ki, фаготерапия, фаглардан müalicə. İnsanlar düşünə bilərlər ki, xanım da övladını bayaq yoxladığını eynədik, başqa izləyicilər də var. Bu müalicə prosesi necə gedir? Dərman mı verirsiniz? O faqları ona necə yerdirsiz? Ya da burada əməliyyat mı aparılır? Yəni, nə olur? Proses necədir? Ən əsası budur. Proxodit proses, liçinya... Ya da siz deyin, ya da Levan bəy deyin, fərqi yox. Смотря, где процесс находится. Допустим, в педиатрической практике чаще всего бывает инфекции верхних дыхательных путей или желудочно-кишечный тракт. Когда, допустим, касается это синусов или носа, всегда включается оториноларинголог, то есть врач горла и носа, и делаем промывание. Если это касается желудочно-кишечного тракта, то просто ребенок пьет после еды или делается специальные лечебные клизмы. Если это касается кожи, то наружно делается аппликация. Üzürsüzüm, əyləşib tərcümə eləyək. Professor da bizim söhbətimizə qoşulsun. Bacarsın da. Yəni ki, etət müalicə növündən asılıdır, xəstəliyin növündən asılıdır. Yəni ki, orada müxtəlif proseslər var. Məsəl üçün, bayaq xanım vurguladı, əgər üst tənəffüs yolları xəstəliyidirsə, bunun müalicəsi başqa cürdür. Əgər mədə və yaxud da ki, bağırsaqda hər hansı problemlər varsa, onlar da fərqli, yəni üsullarla müalicə olunur. Yəni hər şey hər birinin individual yanaşması var. Zəhmət olmasa Səbir professorumuzdan soruşaq, onun sahəsi də çox maraqlıdır və bu sahədə o hansı problemlərə kömək eləyə bilər? Androloji. Konkret olaraq məsələn bu problemi yaşayan insan diqqətli olsun və bu problemi yaşayan insana bu formada kömək eləmək mümkündür. Урологические проблемы довольно-таки широкий спектр. В частности, воспалительные заболевания почек, то есть пиелонефриты. Вот. Затем воспалительные заболевания мочевого пузыря у мужчин и у женщин. Вот. Воспалительные заболевания у мужчин уретры и предстательной железы. То есть уретриты хронические и простатиты хронические. Особенно два последних заболевания довольно-таки играют большую роль в нормальной жизнедеятельности мужчины. Вот. Соответственно, при далеко зашедших хронических нелеченных случаях это приводит даже к вторичному бесплодию. Deməli, böyrəklər həm qadınlarda, həm də kişilərdə böyrək soyuqlaması iltihabı, sidik kisəsinin iltihabı, kişilərdə xüsusən də, yəni ki, belə deyək də,
aşağı nahiyələrdə soyuqlanma ən belə infokoterapiya vasitəsilə müalicə olunan əsas sahələrdən biridir və hətta onlar vaxtında müalicə olunmasa belə sonsuzluq belə baş verir. Yəni bu qədər ciddi problemlər aradan qaldırıla bilər. Sizin Səmit olmasa tanış olaq sizlə. Mən 3 dənə xəstəlikdən əziyyət çəkirəm. Ürək çatışmamazlığı, hipertoniya və şəkər. 3 il bundan qabaq ürək açıq əməliyyatı olmuşam. Ancaq ürəyim apıcağınızı indi bitişmir o. Mən öyrənmək istəyirəm ki, bu xəstəlik necə, bu yenə elə bitişməmiş qalacaq, yoxsa o müalicəsi olmalıdır. İndi cavablandırsınız, Əhməd olmasın Sabir? Də. То есть если рана не заживает, обычно делается как? Берется посев отделяемого из этого раны, вот, высеивается тот возбудитель, который в этой гное или в отделяемом раневом присутствует, и определяется чувствительность на тот конкретный бактериофаг, потому что бактериофаги тоже разные существуют, вот, которые действуют на это. Он будет принимать и перорально будем давать ему бактериофаг, и местно, как говорится, саму рану тоже лечить перевязками, вот этими тампонами. Birinci növbədə sizdən, yəni ki, sizin o yaranızdan bir nümunə götürülməlidir. Onun üçün xüsusi baxılmalıdır ki, orada hansı viruslar var və faqoterapiya vasitəsilə hansı virusları məhv etmək lazımdır ki, sizin o yaranız bitişsin. Bəzən ola bilər ki, sizin həmin o bitişməyən yara bir yerdə, yəni ki, o bakteriyalar imkan vermir ki, həmin yaranız sağalsın. Və bu halda siz müayinə olmalısınız və onlar konkret sizin üçün ayrıca təyin etməlidirlər ki, nə necə olmalıdır. Yəni mümkündürmü bu üsullar? Əlbəttə, bəli. Это возможно, да? Вполне возможно. Я хочу сказать ещё что. Ведь есть разные бактериофаги, да? Но иногда существует такая ситуация, что этот возбудитель конкретно к стандартным бактериофагам нечувствителен. Вот тогда наш институт имеет возможность приготовить так называемый аутофаг, то есть именно фаг конкретно для этого человека, именно для этого возбудителя. Бәзен исә ола белсин ки, әлімізін алтында олан бактериофаглар, хәмен о, дейек, xəstəlik və yaxud da ki, sırf həmən o yer üçün təsirli deyil. Bunun üçün də əlavə olaraq avtofag deyilən bir vasitə də hazırlanır ki, o sırf olaraq tələb olunan belə deyək də infeksiyaları məhv eləyir. Çox məsələ, vaxtını öyrənək, Murad, üzr istəyir. Əsas məsələ. Vaxtını öyrənək. Сахарный диабет, конечно, всегда отягощает течение любых раневых процессов. Почему? Потому что когда вот присутствие сахара, повышенный уровень сахара в крови, это великолепная питательная среда для любых возбудителей. Вот. Посему сахарный диабет, он не вызывает это, но он способствует развитию данной патологии. Сиздә шәкәрле диабет olmanız isə bu belə deyək ki, bu diaqnozu daha da ağırlaşdırır və birbaşa səbəbkar olur ki, sizin o probleminiz belə deyək də Mən doktor bizə, mən ürəyim 4 dənə damarda əşiblər, yüksək təzyiqə görə. Ancaq yenə də təzyiqim qalmır, 180-dən aşağı düşmür. Davamlı olaraq gün ərzində belə mi olur? Hələ gündə 180 dərmanlar qəbul edirəm, yenə ondan aşağı düşmür. Yəni, dərman qəbul eləməyə baxmayaraq düşmür? Düşmür. Hani 4 tane de damar değişiblər. Потому что это лекарство он принимает для регулирования давления и так далее. Вот, но одновременно надо лечить и рану тоже. Siz yəni həbləri qəbul etməklə belə deyək də siz ancaq təzyiqinizi normada saxlaya bilirsiniz. Amma bunu normada saxlaya bilmirsiniz. Heç onu saxlaya bilmirsiniz. Yəni də yəni ki sırf onun üçün nəzərdə tutulub həmin dərmanlar, amma yaraya gəldikdə onun yəni o müalicə eləməyəcək onu. Yəni və o təzyiqin səbəbi ona maraqlıdır. Təzyiqin səbəbi məndə damarlar dəyişilib və davlinin nədir səbəb? Повышение давления и так далее. Можно контролировать, но у него 4 раза уже поменяли там. Я понимаю, да. Понимаете, при сахарном диабете всегда происходит сужение сосудов. Вот это одна из, вот, как и говорила моя коллега, это один из показателей, как говорится, побочного действия именно сахарного диабета. Сужение сосудов. Вот когда сосуды сжимаются, естественно, давление повышается. То есть это если взять у нас для аналогии любой шланг водопроводный, вот широкий шланг, вода идет по нему очень таким медленным путем.
Только чуть-чуть зажмем его, сразу напор возрастает. То есть возрастает давление. То же самое происходит в наших сосудах. Вот. Поэтому здесь, как говорится, очень такой должен быть подход, очень взвешенный. С одной стороны, регулирование сахара при сахарном диабете, при этом регулирование давления и плюс еще лечение тех воспалительных заболеваний, которые вызваны этими процессами, то есть в частности это раневая инфекция и так далее. Şəkərli diabet xəstəsi olduğunuzdan, yəni bütün belə şəkərli diabet xəstələrinin əksəriyyətində bu problemlər olur ki, onlar təzyiqini normal sağa bilmirlər. Yəni təsəvvür edək ki, sizin damarlarınız sıxılır və sizin təzyiqiniz gərginlik yaranır və yuxarı qalxır təzyiqiniz və yaxud da ki əksinə, yəni ki təzyiqiniz aşağı düşür. Yəni ki Şəkərli diabetin yaratdığı fəsaddır. Yenə də doktor, yəni ki, sizin müayinə eləsə daha yaxşı olar ki, o baxsın. Və ən əsas məsələ də, ən əsas məsələ müəllimin bu problemlərinin həlli, məsələn, faqoterapiya mərkəzində və faqoterapiya ilə mümkündür və nə qədər vaxt alar? Faqoterapiya решит вопрос раны, это однозначно. Но параллельно должно идти лечение основного заболевания. Что касается, сколько времени это займет. В зависимости от того, насколько глубокая рана, сколько, какое отделяемое и так далее, это иногда занимает от недели до трех недель примерно вот так вот. Birbaşa olaraq, sizin yaranızla bağlı olan məsələni faqoterapiya ən ideal vasitədir və 100%-lik təminat var ki, siz müalicə oluna bilərsiniz. Lakin, yəni bu demək deyil ki, sizin təzyiqiniz də düzələcək. Təzyiqin də səbəbi digər xəstəliklərdir ki, onları da normaya salsaz, yəni ki, onlar da düzələr. Zəhmət olmasa, Sabir soruş, revmatizmlə bağlı çoxlu bizə suallar var. Xüsusən də bizim ərazimizdə belə problem olan insanlar çox yaşayır. Çoxlu sayda insan var. Həll etmək olur mu? Əvvəl buna barmaq arası yanaşırlar, indi daha ciddi formaya yer düşür. Mümkün deyil, faqoterapiya vasitəsilə. Revmatizm problemi yaşayanlar, faqoterapiya burada effektiv deyil. Но если вызвано гнойным тонзиллитом, ревматизм же вызывается стрептококковой инфекцией бета-гемолитически. Поэтому, когда есть проблема гнойных ангин, тогда очень даже Başqa bir, misal üçün, angin və yaxud da ki, xroniki hər hansı bir ağırlaşmış, kəskinləşmiş forması varsa, bəli, bu halda faqoterapiya ən ideal vasitələrdir. Yəni, revmatizmin hansı ağırlaşmış məhələsi olarsa, kömək edə bilərlər. Amma sırf revmatizm olaraq mümkün deyil. Dəri problemlərinə zəhmət olmasa, ya professorunuz, ya da xanımımız vurgulasın, fərqi yoxdur. Hansılar daha çox müalicə olunur? Çünki bununla bağlı da suallar çoxdur. Исходим из того, что кожные заболевания, которые вызваны и бактериальной инфекцией. Чаще всего кожные заболевания бывают при сочетании с аллергическим аллергией. Допустим, когда есть атопический дерматит, когда ребенок чешет или взрослый чешет, туда заносится инфекция. И это чаще всего стафилококковая инфекция. То есть стафилококк кожи, стрептококковое поражение кожи. Чаще всего вот эти заболевания, как фурункулез, то есть гнойное поражение, воспаление волосяной фолликулы, допустим, на голове, сибарейный дерматит и так далее. Deməli, и акне тоже иногда. Aha, daha çox belə deyək də stafilokok, daha sonra saç folikulalarının problemi, daha sonra uşaqlar, misal üçün, kənası bir yar olur, onu başlayır qaşımağa və orada infeksiya düşür və infeksiya ilə müşahidə olunan xəstəliklər zamanı faqoterapiya ilə, yəni ki, müalicə olunur. Məsələn, alopeciya. Например, alopeciya. Müalicə olunur mu? Алопеция чаще всего диатопатическая, то есть неясного генеза, то есть причина не ясна, но иногда, да, инфекционного, чаще всего грибковое поражение. Я буду осознать, инфекционные проблемы, наверное, да. Ағырлашмыш, инфекциялашмыш, антибиотика табылмия. Başka kimin sualı var, birbaşa olarak biz indi eşitəcəyik sizi, reklam fəsiləsinə çıxırıq. Elə o reklam ərəfəsində də tanış ola bilərik, problem yoxdur. Eşitəcəyik sualını. Kimin də əlavə sualı varsa da müraciət edə bilər. 02-585-3515 bizim telefonumuzda. Narahat olmayın, narahat olmayın, indi eşitəcəyik. Deməli, biz reklam fəsiləsində burada başqa bir izləyicinin problemini dinlədik. Sabir, nə idi problem? Deməli, onun bronxlarında, deməli, tamaşaçımızın bronxlarında problem var və o nəfəs alarkən belə deyək də, orada bir səs var, damiyyət şum
как-то он дышит. Да, Сонда. Если хотите, вы можете его обследовать, если хотите, конечно же. После эфира. Эфирдан даха сон йохлаячахлар, вэ сизэ даха трафлы хэ шэй диэджэйлэр. Вот а с чем это связано? Это какая-то патология легких, естественно, вот надо диагностировать в первую очередь. Да. Знаете, у нас вообще в клинике есть такое положение. Мы не лечим болезнь, мы лечим больного. Поэтому для того, чтобы лечить успешно, сначала мы обследуем пациента. Диагноз поставь. И у нас комплексное лечение. Да. Мы не только занимаемся, допустим, лечением конкретно раны, но параллельно и той инфекции, которая сопутствует этой инфекции, то другое заболевание тоже. Вот. Потому что иначе невозможно вот лечить отдельно человека от болезни или болезнь от человека. Это все вместе. Yəni, klinikanın prinsipi odur ki, biz xəstəni deyil, xəstəliyi deyil ki, müalicə edirik və bunun üçün də kompleks müəyyən prosedurlar var ki, onları keçəndən sonra pasiyent düzəlir. Orada digər tamaşaçı var, o sual vermək istəyir. Onun vəprosuna Ruslan Zadas. У русского ларма сошла. Во-первых, я приветствую наших уважаемых врачей с братской страны и хочу поблагодарить за ваше здесь выступление. По вашим выступлениям я понял, что у моих два сына, у одного старшего 21 год у него, азербайджанские врачи поставили ему диагноз отек квинки. Ну, это сложная форма аллергического заболевания, да. Так понимаю. А у второго практически он, организм не принимает ни одного антибиотика. Mm-hmm. Вот. Недавно у него был такой, ну, такой случай, что пришлось применять все эти препараты. Врачи, им пришлось даже сутки остановиться, думать, что применять. Yeah. И с большим трудом нашли, но это все-таки пока что в дальнейшем, если у него что-то случится, не знаем, что делать. Mm-hmm. И вот сегодня присутствую здесь вот это, с диагнозом отек квинки. Ну, принимает он лекарства какие-то, ну, практически все эти острые пищи, все это невозможно принимать ему. И часто у него происходят такие отеки по всему телу, и эти, ну, всякие аллергические симптомы, чесотки всякие. Вот. Я думаю, что это как раз по-вашему. Я переведу сначала, больше немного. Деməli, tamaşaçımızın verdiği sual ondan ibarətdir ki, tamaşaçımızın oğlu, yəni allergiyayla kəskinləşmiş, belə deyək ki, formasına əziyyət çəkir və o, belə deyək, normal həyat tərzi sürə bilmir və hazırda həkimlər də deyir ki, elə məs bu tip xəstəliklərin müalicəsi üçün, yəni həmin Amerika Gürcüstan Beynəlxalq Fakoterapiya Mərkəzində bu mümkündür. Doktor Morsatvic. Понимаете, отек Квинке – это не диагноз, это синдром аллергического заболевания. То есть одно из форм проявления аллергии, причем очень тяжелые формы. Вот. Когда уже в организме накапливается жидкость, когда накапливается жидкость, даже спазмы происходят и накапливается жидкость в легких. Вот. Поэтому это не болезнь, это болезнь именно аллергии, аллергическое состояние. К чему аллергия? Это уже другой вопрос. Тут аллергологи должны разбираться. Конкретно, иногда у людей даже бывает аллергия на домашнюю пыль, К сожалению, бывает такое тоже. Вот. Что же касается вашего вопроса второго сына, то аллергия на антибиотики, это понятно. Но вот при, как раз в таких случаях, при некоторых воспалительных заболеваниях, для него именно показана фаготерапия. Именно для лечения воспалительных заболеваний, которые могут возникнуть на фоне этой аллергической реакции. Еще дополню ответ. При вот отеках квинки, когда диагностируется сам аллерген, в том числе домашний пыль, может, животное или растительного, чаще всего, или пищевая, делается специальная вакцина профилактика. То есть из того аллергена, против которого вот аллергические проявления у человека, делается специальные вакцины, которые вводятся под кожу и организм становится толерантным к данному аллергену. То есть можно...
Пожалуйста, я буду рада ответить. Hadi, mənə tamaşaçımızın sualını cavablandırdılar və dedilər ki, yəni əgər misalın tutam ki, antibiotiklərə hətta belə qarşı allergiya varsa, onu digər, yəni ki, müayinələrlə həmin klinikada müalicə etmək mümkündür və birbaşa olaraq, yəni şifahi olaraq məlumat vermək olmur, çünki pasiyent hazırda yoxdur və onu tam olaraq görməyiblər, amma böyük ehtimal, yəni həkimlərin dediyi kimi siz müraciət edə bilərsiniz. Bir də səbir zəhmət olmasa. Yəni bu üsulla müalicəsi mümkündür. Bəli. Allergi problemlərlə bağlı yenə mütəxəssislərimizdən soruşaq. Ən çox insanların narahat edən nədir? Deyir, biz bilə bilmirik ki, yəni bir neçə xəstəxana gəzirik, bir neçə doktor gəzirik və aşkarlaya bilmirik ki, məsələn övladımızda sırf olaraq allergi problem nəyə qarşıdır? Tozadırmı, şokoladadırmı, portağaldırmı, problem nədir? Yəni bax bunu aşkar eləmək üçün mütəxəssislərimizin yəni maksimum potensialı varmı buna? Yəni insanlar sualına cavab ala bilərmi? Больные, например, которые не знают причину своей аллергии, они говорят, что мы не знаем, это на шоколад, мы не знаем, это, скажем, на апельсин. Вот как насчет этого, как можно узнать проявление аллергии? Но это надо обратиться к доктору аллергологу. Обычно это делается в холодное время года, то есть обычно это январь-февраль. Ставятся кожные аллергические пробы, есть специальные аллергены. Вот это врачи-аллергологи этим занимаются. И определяется конкретный возбудитель, то есть конкретный тот аллергофактор, на которого у человека аллергия. Доктор Ларис, да, мы аллергия. А как насчет вас? Это, нет, это не наш профиль. Да, это аллергия. Клиника, да, то есть клиники мы имеем в виду? Нет. Клиники. А, будь я в аллергологлар. Просто наши коллеги занимаются этим. Башка коллеголар. Məşğul olur. Allergologlara getmək lazımdır və xüsusən də allergen təyin etmək üçün qış ayları, soyuq ayları olmalıdır. Ora problar qoyulur və həmin probların nəticəsi olaraq artıq bilinir ki, yəni müəyyən etmək mümkün olur ki, hansı maddələrə görə həmin allergiya yaranır və səbəbi nədir. Bir də indi çox önəmli, çox ağır bir problemdən danışacağıq. Ondan danışandan sonra deyəsiniz ki, biz sağlamıq, vallax. Hələ min şükür də deyəsiniz. Çox təəssüf ki, mən indi o məcbur eləmək istəmirəm. Bizdə pavilyondadır. Kamera arxasındadır. Bir dostumuz var, bir izləyicimiz var. İxtiyoz problemi yaşayır. İndi ondan danışacaq bir neçə saniyədən sonra. Onu görəndən sonra deyəsiniz ki, valla biz sağlamaq, şükür hər şeyə. Onu da müalicəsini soruşacaq. Bir çox sağalmaz xəstəliyin çarəsi. Amerika Gürcüstan Beynəlxalq Fagoterapiya Mərkəzində. Mərkəzin yüksək ixtisaslı həkimləri vasitəsilə 3 günə tam sağalma. Burada faringit, verəm, gangren, bronxit, dermatit, kəskinləşmiş mədə-bağırsaq xəstəlikləri, allergiya ilə yanaşı, antibiotiklərin mübarizə apara bilmədiyi, müxtəlif virus xəstəlikləri tamamilə sağaldılar. Amerika Gürcüstan Beynəlxalq Fagoterapiya Mərkəzi ilə 3 günə sağlam həyat. İxtiyoz adlandırılan bir problem var. Çox dəhşətli bir xəstəlikdir. Murad adında bir dostumuz var, mənim adaşımdır. Aylar əvvəl bizə müraciət etmişdi, biz onun üçün bir yardım kampaniyası da başlatmışdıq ki, onun bu probleminə bir balaca kömək olaq. Problem nədir? Dərisi quruyur, çatlayır. Kamera arxasındadır. Muradın valideynləri də oradadırlar. Murad sadəcə olaraq mən indi məcbur eləmək də istəmirəm ki, onu biz kamera önünə gətirək. Yəni mən şou düzəltməyə ehtiyac yoxdur. Yəni, bu problemi yaşayır. Biz təqdim eləmişik Muradın problemlərini. İxtiyoz problemi. İnsanın bütün dərisi başlayır çatlamağa. Təsəvvür eləyin ki, indi görəcəksiniz kamera arxasında, siz də baxarsınız. Yəni bu problemi yaşayan insan, ixtiyoz problemi yaşayan insan düzdür. Minlərlə deyil, amma var. Bəli. Bu problemi yaşayan Məsələn, insanlar az da olsa var. Çox idi ixtiyozdan əziyyət çəkənlər, müraciət eləyir. Yəni, kütləvi yayılan bir xəstəlik deyil, amma var. Bu problemi yaşayan da ondan əməli başlı əziyyət çəkir, gündəlik həyatına mane olur da. Bütün hər şeyinə mane olur. Kremlənməyə məcbur olur bütün gün. Bunun çarəsi var mı? Sizin üsullarla, fogoterapiya ilə? Да, ну, сразу хочу сказать, что такие люди не должны стесняться. Самое главное, чтобы ходить наружу, он обычный человек, как и мы все. Ну, просто чуть-чуть есть проблемы с кожей. Поэтому, когда будет вот самовнушение, то, что я обычный человек, как и все, тогда и прогноз заболевания, ну, это генетическое заболевание, его до конца нельзя вылечить. Просто можно применять наружные средства, которые способствуют размягчению вот кожного покрова, но всегда
он должен быть с оптимизмом, что я такой же, как и все. Я ничем не отличаюсь. Murat, yəqin ki, eşidirsən bizi. O utanmalı deyil. Əksinə, özünə belə deyək, biraz pozitiv olmalıdır. Yəni o da hər kəs kimidir. Sadəcə o da bir problem var. Yəni hər kəs buna belə yanaşmalıdır bu xəstəliyə. İkincisi ki, bu genetik keçən bir xəstəlikdir və bunu tam olaraq sağaltmaq mümkün olmasa da, amma müəyyən vasitələrin köməkliyi ilə, yəni ki, onu aradan qaldırmaq olur. Doktorlarımız edə bilər mi bunu? Как насчёт лечения ихтиоза с помощью фаготерапии? Ну, вы видели, наверное, репортаж. Там был наш Марк, который тоже из Франции. У него ихтиоз, ну, синдром Неттертона. Это ихтиоз и плюс аллергическое заболевание. То есть у него, и плюс еще инфекции кожи. Сам ихтиоз, это, как я уже сказала, это генетическое заболевание. Его нельзя ничем вылечить. Просто можно симптоматически делать наружные средства, чтобы была мягкая кожа. Но когда целостность кожных покровов нарушена, тогда сразу это как ворота инфекции. Если для нас просто порезаться, можно сразу заболевать, то есть присоединяться стрептококковой энцефалококковой инфекции, у них это на всем кожном покрове. То есть это открытые ворота для инфекции. Поэтому и тот пациент, Марк, приехал к нам тоже из Франции с стафилококковой инфекцией, у него гной по всему, то есть на поверхности кожи был гной. И мы дали, то есть это бактериофаги наружно в виде аппликации, и он пил очень долгое время с лета. И у него сейчас практически только чуть-чуть на лице, потому что соприкосновение с солнцем, а на коже рук и на теле стафилококковой инфекции уже нет. Ага, то есть мы лечим инфекцию, которая осложняет ихтиоз, но не сам ихтиоз. Вот это хочу тоже. Хакимлер, гейдельмейстер, ки, yani onlar ихтиозу yok, ихтиозу сәбәп булган вирусларны муалиҗә итәләр ve bu yakınlarda Fransa'dan Mark adlı bir qəhrəmanlar ipotekler var idi. Yəni anonslarda da gedib, yəni ki, hər kəs görüb onu, orada yəni göstərilib, onu müalicə eləyiblər. Təqdim edin, monitora təqdim edin, o problemlə tanış olmalısınız. Olar mı biz monitora təqdim edək? Muradın valideynləri və burada olan insanlar görsünlər, söhbət ixtiyoz xəstəliyi gedib. Onun bədəni bütövlüklə ixtiyoz, yəni belə deyək də, dərisi belə deyək, soyulurdu və bu xəstəliyin çatlayırdı, soyulurdu və bu xəstəliyin belə deyək də, pis özəlliyi ondan ibarətdir ki, belə deyək, o bütün infeksiya və viruslar üçün açıq qapıdır. Çünki onun dərisi problem var və ora avtomatik olaraq yəni, təsəvvür eləyin ki, insanın, sağlam insanın dərisinin bir balaca cızıq olanda orada nə problem yaranır? Təsəvvür eləyin, bütün bədəndə hər yerdə var. Gözün qapağından tutmuş, dırnağa, barmağın ucuna qədər, dırnağa qədər hər yerdə var. Bu problem və bu insan nə qədər üzr istəyirəm, doktorumuz belə bir cümlə işlətdi. Məsələn, ixtiyozda biz bilirik ki, dərinin üzəri cadar-cadar olur, sanki belə deyək, suzluqdan çatlamış torpaq kimi. Doktorumuz deyir ki, biz onu yumuşaq dəri ilə əvəz eləyə bilirik. Yəni, o mərhələyə qədər gətirə bilirik. Belə bir cümlə işlətdi xanım. Bir doktor əlavə eləmək istəyir. Buyurun. Вы можете добавить, вы что-то хотите сказать. Я хотел бы сказать, гёздный контакт гирирсиз. Это касается не только ихтиоза. Ихтиоз хастасы, баха? Видео biraz oynadın, zähmet olmasa. Да, это Марк. Да, бу Марк. Белə göstəririk, Bax, söhbət bu mərhələsindən gedir, yəni bu mərhələyə qədər nisbətən yüngülləşdirmək mümkündür. Bu artıq yüngül mərhələdir də, yəni çünki Muradı mən özüm də görmüşəm. Yəni biz Muradı görmüşük. Murad belə olarsa, Muradın heç bir problemi qalmaz. Doktor, bu cür olmaq üçün nə qədər vaxt itirmək lazımdır? Сколько времени надо для лечения, скажем, чтобы прийти вот в такое состояние? То есть... Ну, у него было полное поражение кожи и рук, и ног, и туловища, и лица. То есть это его еще нормальное как бы состояние. Да, это было летом, он приехал в июле. То есть ему во Франции сказали, что все мы, то есть у него ко всем, у него даже дексаметазону, который дается при аллергии, у него на это аллергия. То есть это нонсенс, но все равно даже ланолин, вазелин. То есть он не может это вот даже мазать. То есть он очень тяжелая форма аллергии. Murat, bu problem yoxdu. Allergiya problemi yoxdur. Da. Murat, mən sizə xahiş edirəm, kamera önünə gəlmə, əgər istəmirsənsə. Kamera yanına gəl, biz çəkməyəcəyik. Amma həkimimiz buradan, buradan görsünlər sizi, olar mı? Gəlmə, nefrə gəlmə. Samir, Etibar, çağırın yanına zəhmət olmasa. Doktorlarımız səni görsün, Murat, olar mı? Səni göstərməyəcəyik, narahat olma. Səni göstərmirik. Bu formada. Gəlməsin, bəsdir. Bu qədər bəsdir.
Да. Ага, у него тоже сплошная... Рыбные чешуйки. Да. Бутин бедан узарен, чешуйчатая форма. Чешуйчатая форма. Доктор Ламс не дебля. Но у Марка есть девушка, girlfriend во Франции. Он учится в обычной школе, у него есть друзья. Он когда приезжает к нам, он может общаться. Он всегда, ему звонят всегда друзья. Поэтому у него обычная жизнь. Он не должен никого стесняться. Ой, честно, там умал. Yani özünü etraftaki insanlardan tercih etme deyir doktorumuz. Bəli, efirdən sonra görüşəcəyik. Efirdən sonra sizlə görüşəcəyik. Biz sizinlə məcbur eləmirik, Murad. Darıxmayın, səbr edin. Bir azından vaxtımız azdır. Onsuz da sağolaşacağıq. Və burada inanmazsınız ki, kamera arxasında nə qədər insanlar var. Əminən gözləyirlər ki, onlar müayinə olunacaqlar və bu problem üzə çıxacaq. Deməli, ixtiyozu faqoterapiya vasitəsilə maksimum yüngülləşdirib, bayaq göstərdiyi videodakı formaya gətirmək olur. Yeri gəlmişkən, bir tamaşaçımız zəng eləmişdi. Bilmirəm, onun atası gəlib ya yox. Efirdən sonra maraqlanacaq. Qız övladı idi. Gətirməyin, ehtiyac yoxdur efir, amma siz də istəsəz müalicə ilə bağlı müraciət eləyə bilərsiniz. Biz yavaş-yavaş efirimizi yekunlaşdırırıq. Bu arada qeymə görə təşəkkür edirəm Marelli Modalar evinə. Efirimiz yekunlaşır və doktorlarımız kimi olmuşsun. Da. Я хочу сказать, потому что у нас помимо... Это эксклюзивный больной был, но у нас большое обращение по поводу муковисцидоза. Это хроническое заболевание легких, которое тоже не лечится, которое тоже генетическое, которое всю жизнь, начиная с маленького возраста, человек принимает антибиотики и через наступает стоп, когда через несколько лет, десятилетий, ну то есть 10-15 лет применения антибиотиков уже эта бактерия становится резистентной к антибиотикам, то есть уже все, дороги нет, она так как-то лечится против инфекции. Mm. И тоже вот в этом варианте вот, альтернатива это бактериофагов. Да. Муковисцидоз. Bakterifaqlardan müraciət etmək mümkündür. Təşəkkür edirik sizə. Axçı kəyəmə təşəkkür edirik. Çox sağ olsun Gəncə şəhərində yerləşən Axçı kəyəmə gedir söhbət. Minnətdarıq sizə. Və Sabir, tərcümə yekunlaşdırmaq. Levan Fifiya bizim qonağımız idi. Jvani Fikriya qonağımız idi. Adları özür edin. Çox sağ olun. İndi Didim Aqlova, hə? Təşəkkür edirik. Çox sağ olun, gəldiniz. Burada çox insan var, sizi gözləyirəm. Просто у нас времени не хватило, чтобы... Да. На следующий раз. Sabir qadaş, çox sağ ol. Var olasan bizim əməkdaşımız Sabir. Təşəkkür edirik bizdən hər kəsə. Hər şey yaxşılığa doğru düşünək və buna çalışaq. Var olasınız. Və biz efirimizi burada yekunlaşdırdıq, amma pasiyentlərlə doktorlarımız davam edəcəklər. Həm müayinələr, eyni zamanda müraciət eləmək istəyən tamaşaçılarımız varsa, tez-tez efirdə anonslarımız gedir. Müraciət eləyin, özünüzlə bağlı məlumatları bizə verin. Sağ olun, özünüzə yaxşı baxın.